Səran Osmanova 30 ilə yaxındır ki, yaşadığı binadan indi köçüb kösməmək dilemması qarşısında qalıb. Deyir, binanın hər daşı divarı ona doğmadır. Üstəlik, həyat yoldaşını da bu binadan son mənzilə yola salıb. Ancaq indi bina qəzalı vəziyyətdədir. Verilən 30 min manat təzminatı isə nəinki ev, heç dağma da almaq mümkün deyil. Mənim yoldaşım ev növbəsində olub, Sovetən vaxtında tikinti də işləyib. Biz ev növbəsinə görə qalmışıq burada. Sovet dağıldı, ev növbəsi dağıldı. İndi də verdikləri bizi qanə elmiş. Ona görəçi biz ev istəyirik. Biz 1 otaq üçün 30 minə heç sən almaq olmaz. O deyə qol çəkənlər qalıb burada, ev alıb çıxa bilmirlər. Binada Ceyran xanım kimi arzuladığı təzminatı ala bilməyən 30-a yaxın sakin hələ də köçəcəyi günu gözləyir. 4 ay layında indi bugünkü günəki burdayam. Düz oranın hamamından istifadə edirəm qonşuların razılığı ilə. Özüm yerləşməmişəm, məcbur qalıb artırmalar tikmişəm ki, 4 ayım yerləşsin. Bugünkü günü icra hakiməti məcbur elib ki, bir otağın pulunu sənə 30 minə verirəm, çıxmalısan. Sakinlər tərəfindən özəlləşdirilən e, 104 mənzilli bax bu binada da artıq köçürmək işlərinə başlanılıb. Onlardan yalnız 38 sakinə məxsus otaq və yaxud ev deyək, onların hazırda razı stra mal işləri aparılır. Ağasadıq qəraibərlə 42 ünvanında Binəqədər rayonu 102 sayılı mənzil kommunal istismar sahəsinin balansındadır. Köçübəndən sənəd problemləri olanlardır. Bəzilərinin artırmaları var birinci mərtəbədə yaxşı o artırmaya sənəd isteyirlər, saxta yolla sənəd əldə ediblərlər, pul tələb edirlər, pul verilməyib. Söhbət bundan başqa orada əhalinin hərca 70% köçüb. Paxta şəhərində ümumilikdə bu tipli qəzalı vəziyyətdə 108 bina mövcuddur. Bu barədə Fövqaldə Hallar Nazirliyindən rəy verilib. Bakı şəhər icra hakiməti tərəfindən bu binalarla binalarla bağlı Nazirlər Kabinetinə, Maliyyə Nazirliyinə, Fövqaldə Hallar Nazirliyinə məktublar ünvanlanmışdır. Bu məsələ dövlət nəzarətindədir hal-hazırda. İcra hakimiyyətindən o da bildirildi ki, proses mərhələli həyata keçirilir və həm dövlət, həm də sahibkarların vəsaiti hesabına maliyyələşdirilir. Elgiz Nəbili, İsmaileyvazi, İTV xəbər.